Denemeden dünen Ramiz Mehdiyev, bilirsiniz ki ölkədə bu dəqiqə prezidentliyi Ramiz Mehdiyev edir. Ramiz Mehdiyev dünən Dövlət Təhlükəsizlik Xidmətinin rəhbəri Əli Nağıyevi çağırıbdı. Oturub qabağında və Əli Nağıyevin oğlu İlham Nağıyevin seks kasetlərindən bir neçəsini atasına, yəni Əli Nağıyevə göstəribdi. Dünən olub bu söhbət. Və Məhərrəm, daha doğrusu Ramiz Mehdiyev deyib ki, sən oğlunun seksini gördün mü? Bunun yayımlanmağını mı istəyirsən xaricdəki bloggerlər tərəfindən? Bu nədir? Sən qudurmusan mənim iqamətgahlarımı, villalarımı dinləməyə alırsan, qıraqdan dinlətirirsən. Və Əli Nağıyev də dizlərini atıb yerə deyib ki, üzr istəyib Ramiz Mehdiyevdən. Deyib ki, indi anladım ki, sən ölkədə birinci şəxssən. Bu Paşayevlərdir, İlham Əliyevlərdir. Bunlar çürük qozdular. Daha sənə biyyət eləyəcəm, sənin səsini yazmayacağım. Və səs yazmanı da dayandırıblar. Və salam şüt tamam. Yəni, Ramiz Mehdiyev, Əli Nağıyevin oğlunun seks kasetlərini özünə göstərməkdən Əli Nağıyevi geri addım attırıbdı. Və Əli Nağıyev artıq geri addım atdı. Və fikir verirsiniz dəyərli vətənlərim? Əvəz Zeynallı tutulandan sonra, əvvəl düzdür tutulurdu, Ata Abdullayev tutuldu, o birisi tutuldu, Əli Kərimli ilə əlaqələndirdiniz də bəzilər, Əli Kərimliyə verdiyi suala görə Əli Kərimli hakimiyyətlə əlaqəlidir, amma gördünüz ki, sonunda Əvəz Zeynallı tutulanda hamı bildi ki, Ata Abdullayevdə tuturan Ramiz Mehdiyevdir. Yadınızda da o qabağın kəsmişdi binanın qabağında. Ramiz Mehdiyev də onu tutturan. Yadınızdadır da bu hadisələr. Yenə Əli Kərimli söhbətdən prav çıxdı, haqlı çıxdı. Əvəz Zeynallı tutulandan sonra hanı Ramizi hədəf alan deputatlar? Hanı Ramiz Mehdiyevi hədəf alan medialar? Hani sizin qeyrətinizə tüpürüm? Hani sizin mənliyinizə tüpürüm? Bircə nəfər Ramiz Mehdiyevin adını çəkdiyini görmüsünüz. Baxın. Bir dənə deyəsən balıq hafiz çəkib, o da Əzrail'dən çilik ağac oynayır. Baxın, Ramiz Mehdiyev Əvəz Zeynallını tutturandan sonra bircə nəfər media, müxalifətli iqtidarı, o saxta müxalifəti deyirəm, bircə nəfər Ramiz Mehdiyevi hədəf aldığını görmüsünüz mü? Hani Tural Abbasılılar hədəf alırdı gündə Ramiz Mehdiyevi? Nə oldu? Mir Şahinlər, Robisi, hani nə oldu? Niyə hədəf almırsınız indi? Ha? Dəyərli vətənim, görürsünüz mü? Hamısı pula görə, qorxuya görə, yala görə arvadlarını, qızlarını da satarlar.